yol kənarlarına quraşdırılan maniyələrdən də xəbərimiz var. Onların bəzilərinin qanunsuz olmasını bilirsiniz. Elə bu qanunsuz maniyələri quraşdıranlar da bu hərəkətləri ilə küçələrdəki nəqliyyatın hərəkətinə çətinlik yaradırlar. Tıxacıların sayı da ki olur maşallah. Amma əlaqədar qurum bunu belə qoymaq istəmir. Artıq qanunsuz maniyələr sökülür. Əməkdaşlarımız da bunun şahidi olub. İzləyək. Paytaxtın mərkəzində, əsasən dar küçələrdə dəmir maniyələr görə bilərsiniz. Bu dəmirlərin çoxunu həmin ərazidə yaşayanlar quraşdırır. Bura mənim evimdir və qarşısı da mənə aiddir, deyib yolu zəbt edərək, yəni qanunsuz şəkildə. Düzdür, bəzən bu dəmirləri rezin təkərlər də əvəz edə bilir. Hətta iki dəmir parçasını yerə bastırıb, ara kəsməni isə zəncirlə qıfırlayanlar da olur. Bu isə onsuz da sıx olan yolda avtomobillərin hərəkətinə ciddi maniyə yaradır. Yolda tıxac əmələ gəlir. Bax, gördüyünüz bu mənzərəni paytaxtın bir sıra mərkəzi küçələrində görmək olar. Buna görə də artıq bu yol kənarları zəbt edilməsi üçün vurulan dəmirlər aidiyyəti qurumlar tərəfindən sökülməyə başlayıb. Azər Yol Servis Açıq Səhmdar Cəmiyyətinin əməkdaşları bu kimi maniyələri aradan qaldırmağa başlayıb. Ona görə də bugün Rəsul Rıza, Əlifsət Quliyev, Əlmərdan bəy Topçubaşov, Həzəslanov küçələrində bu maniyələr sökülməyə başlanıldı. Bəzi sakinlər bu söküntüyə aqressiv münasibət göstərdi. Hətta bu aqressiya çəkiliş qrupumuzdan da yan keçmədi. Hər mənimdir. Mikrofon mənimdir. Hələ mənim, mənim. Hə? Hələ mən qoymaq ki, nə üçün qoruna bilmirsiniz? Deyə soruşanda. Sakinlərin əksəriyyəti əməllərini izah etməyə çalışdı. Yola maniyə qoymalarının səbəblərini açıqlayaraq. Yol yükşələrin birində bir təhər yer tapsam saxlayıram, tapmasam saxlayamıram. O baxımdan biz bunu eləyirik ki, özümüz üçün gəlir ki, gedib 10 dəqiqəyə gələndən sonra maşımıza geriləyik. Yoxsa ki, bizim o yeri tutmaq nəyin məqsədimiz var? Bəziləri isə söküntü işini dəstəklədi. Onların sözlərinə görə zəbt edilən yollarda avtomobillər saxlayırlar ki, bu da küçədə hərəkətə mani olur. Çünki gəlirlər, saxlayırlar, çıxıb gedirlər, bir də axşam gəlirlər. Sonra biz gəlirik, özümüzə saxlamağa yer tapmırıq. Bak şəhərində bu məsələni çoxdan qaldırmaq lazım idi ki, şəhər küçələrində nə qədər zəncirlər, nə qədər dəmirlər var, nə qədər o aqrojdeniya var, hamısı sökülməlidir. Sürücülər bu işi təqdirə layiq hal kimi dəyərləndirdi. Çünki maniyələrin söküntüsü nəticəsində küçədə nəqliyyatın hərəkəti asanlaşdı. Əlbəttə ki, çox yaxşı olar olan sökülməsinə qədər. Sakinlər çoxsu evin qabağına bir dəmirlə vurur. O düz iş deyil, pajar nə olur, gəlir, xəstə var, gecikən var, bu heç düzgün məsələ deyil. Bu səhralıq deyil ki, qabağını bağladın çal çəpərinə, bu bir şəhər yoldur. Azər Yol Servis Açıq Səhmdar Cəmiyyətinin mətbuat xidmətinin rəhbəri Anar Nəcəflinin dediyinə görə, bundan sonra yaşadıqları ərazidə maniyə quraşdıran sakinlər inzibati xətalar məcəlləsinə əsasən cəzalandırılacaq. Bu tip tədbirlər hələ aparılacaq. Kina avtomobil yollarında ziyan vursunlar və nəticədə nəqliyyat vasitəsinə hərəkətlə, piyadalara mani olsunlar hərəkətlərinə. İnzibati xətalar məcəlləsinin 164.4-4-cü maddəsinə əsasən onlara hətta cərimə düşür belə vətəndaşlara qarşı. Fiziki şəxslərdə, fiziki şəxslər 80 manatdan 100 manata kimi cərimə, hüquqi şəxslər 3000 manatdan 4000 manata kimi cərimə və vəzifəli şəxslər isə 300 manatdan 500 manata kimi cərimə nəzərdə tutulurlar. Odur ki, ev sahibiyəm deyib mənzilinizin önündə dəmir maniyə qoymaq istəyənlər indidən bu əməllərindən əl çəkməlidir. Yoxsa həmin ev sahibləri məsuliyyətə cəlb edilmək kimi çətin anlarla üz-üzə qalacaq.